Bugün yaşadığımız Arazəliyev insidenti, yəni Arazəliyevdən hazır ki, saata qədər xəbər olmaması, yəni Azərbaycan hüquq təcrübəsi üçün yeni bir şey deyil. Çox təəssüf ki, bundan əvvəl də keçən ay biz bunu müşahidə elədik Məhəmməd Yakalovun nümunəsində və bundan əvvəlki işlərdə də eyni vəziyyət yaranıbdır. Bunun beynəlxalq hüquq təcrübəsində adı inkomunikado tutulmadı, inkomunikado həbsdir. Yəni yaxınlarına xəbər verilməməsi, müdafiəçiyə xəbər verilməməsi, yəni tutulmuş şəxsin ətraf aləmlə çıxışının təmin edilməməsi, budur. Bu ciddi bir insan hüquqları pozuntusudur və bu cür insan hüquqları pozuntusu bizim üçün çox təəssüf ki, arzulamadığımız ehtimallar da doğurur. Yəni ki, həmin şəxsin pis rəftara məruz qalmasına bağlı bu istənilən inkomunikado həbsdə olan şəxsə aiddir və pis rəftar altında ondan hər hansı bir belə deyim də başqaları və ya öz əleyhinə həqiqəti əks etdirməyən ifadələr verilməsi istənilə bilər. İnkomunikado həbslərin məqsədi budur. Azərbaycan hüquq-mühafizə orqanlarının təcrübəsində də bu var. Hazırki zamana qədər mənim əldə etdiyim məlumata görə müxtəlif formalarda onun barəsində məlumat əldə etməyə cəhd göstərilibdir. Lakin hüquq-mühafizə orqanları çox təəssüf ki, bununla bağlı lazımi informasiya vermirlər. Eləcə də ombudsman aparatından da çox təəssüf ki, yenə də lazım məlumat əldə edilməyibdir. Bu cür inkomunikado həbslər Azərbaycanda son dövrlər yüksələn xəttlə gedən repressiya dalğasının tərkib hissəsidir və biz bu cür repressiya dalğasından qarşılaşanda başa düşürük ki, bu həbsləri bir cəmiyyətdə insanlar üçün qorxu yaratmaq məqsədi ilə edilə bilər. Birinci məqsəd bu ola bilər, ümumi olaraq hamıya. İkinci bir məqsəd isə dediyim kimi, həmin şəxsdən həqiqəti əks etdirməyən ifadələr almaq üçün onun təzyiq göstərilməsi məqsəd daşıya bilər. Ümid edirəm ki, yəni mümkün qədər tezliklə biz vəkillərlə də kontakt saxlamağa çalışırıq. Mümkün qədər tezliklə Araz Əliyevin harada olması barədə məlumat əldə edə biləsik və onun salamatlığı da yerində olasıdır. Lakin dediyim kimi, ortada hal-hazırda çox ciddi bir hüquq pozuntusu var və bu hüquq pozuntusunun qısa müddətdə aradan qaldırılması zəruridir. İnkomunikado həbslərinin qarşısını alınması üçün ümumiyyətlə tutulmuş şəxslərin belə deyim, mümkün qədər tezliklə vəkilə çıxışı təmin olunmalıdır, ailə ilə ünsiyyət təmin olunmalıdır. Hazırda Azərbaycan hüquq-mühafizə orqanlarında mövcud olan sistem bunu təmin etmək iqtidarında deyil. Ona görə də əvvəllər də bu sahədə təkliflər verilmişdi ki, yəni hüquq-mühafizə orqanları yanında mülki bir xidmət yaradılsın həmin quruma aidiyyəti olmayan və bu tutulmuş şəxslərlə bağlı onların məlumatlara çıxışı olsun ki, onlar bu məlumatları verə bilsinlər. Bizdə yəni hüquq-mühafizə orqanları tərəfindən bu cür informasiyaların ötürülməsi qanunvericilikdə ötəri kimi nəzərdə tutulsa da bu qayda yerinə yetirilmir, çünki institusional müstəqillik yoxdur. İnstitusional müstəqillik isə dediyim qurum yaradılacağı təqdirdə mümkündür. Hal-hazırda da o yoxdur. Hazırda bu qədər, yəni Araz Əliyevlə bağlı məsələ və bu da görünən odur ki, Araz Əliyev və eləcə də bugün Akif Qurbanovun izləməyə məruz qalması və bütün bunlar hamısı Azərbaycanda noyabr ayından kəskinləşən repressiv siyasətin tərkib hissəsidir. Bu repressiv siyasətlə bağlı bir sıra hüquq müdafiəçiləri, o cümlədən bizim də Müdafiəçi Hüquq Mərkəzinin birgə bəyanatı olubdur. Biz bu bəyanatda da bildirmişik ki, Azərbaycan Respublikasının Avropa İnsan Hüquqları Konvensiyasının 18-ci maddəsi üzrə öhdəliyi var. Bu öhdəliklə bağlı Avropa İnsan Hüquqları Məhkəməsinin qərarları var. 11 qərar qəbul olunub indiyə qədər və bu qərarlarda da siyasi motivli həbslərin aradan qaldırılması, həbslərin və cinayət işlərinin aradan qaldırılması tələb olunur. Hazırda Avropa Şurası Nazirlər Komitəsinin icraatında bir dənə iş var, Məmmətli qrup işi. Həmin qrup işində də Azərbaycanın öhdəliyi budur ki, məhkəmə və ittiham orqanının müstəqilliyini təmin etsin ki, siyasi motivli həbslər baş verməsin. Bununla bağlı qanunvericilik islahatları həyata keçirilsə də onların real praktik nəticələri yoxdur. Hal-hazırda da bu davam edir. Yəni əvvəllər birbaşa məsələdə prokurorluq iştirak edirsə də indi polis orqanları vasitəsindən həyata keçirilir. Yəni bu vəziyyəti dəyişmir. Yəni hər bir halda Avropa Şurası Nazirlər Komitəsi qarşısında Azərbaycan dövlətinin öhdəliyi qalmaqda davam edir.